Qlobal idarəçilik, dünyanın təhlükəsizlik arxitekturası, müasir dövrün çağırışları, terror təhlükəsi və informasiya müharibəsi. Beynəlxalq ictimaiyyəti düşündürən ən vacib məsələ həm də münaqişələrin danışıqlar yolu ilə həll olunmasıdır. Bu baxımdan 15 dövlət və hökumət başçısının, 67 nazirin, NATO, ATƏT-də daxil olmaqla 47 regionlar və beynəlxalq təşkilatın təmsilçisinin ümumilikdə isə 10 min nümayəndənin iştirakı gözlənilən Antalya Diplomasiya Forumu mühüm əhəmiyyət daşıyır. Bu ilki Antalya Forumunun ümumilikdə regionumuz üçün çox böyük gözləntilərimiz var. Qlobal səviyyədə sülh və stabillik üçün çox geniş gözləntilərimiz var və ən əsası yeni dəyərlər, yeni reallıqların fonunda təkcə regiondan söhbət gedir. Qlobal səviyyədə bu yeni reallıqların uzlaşması, ölkələrin maraqlarının ifadə edilməsi, bu maraqların nəzərə alınması və s. bu istiqamətdə bu geniş bir platformadır və çox faydalı bir platformadır. Bugün dünyada cərəyan edən siyasi proseslər, ikili yanaşmalar həm də onu göstərir ki, beynəlxalq hüququn nizamı pozulub. Belə bir şəraitdə dünya dövlətləri etibarlı tərəfdaş axtarışındadır. Azərbaycan isə yürütdüyü müstəqil xarici siyasəti ilə nəinki etibarlı tərəfdaş mövqeyini möhkəmləndirib, eləcə də ölkəmizə inamı daha da artırıb. Digər tərəfdən forumda müzakirə olunacaq məsələlərdən biri enerji təhlükəsizliyindəki mürəkkəblikdir ki, bugün Azərbaycan Avropanı enerji təhlükəsizliyində strateji müttəfiq kimi mühüm rol oynayır. Antalya'da özellikle sorumlu tərəflərin bir araya gelip aynı masada oturması bu tür forumlarda pek görülmüyor. Türkiye yani diplomasi formatı değişti. Çatışan taraflar Antalya'ya gelip çalışabiliyor. Sorunlarını karşılıklı görüşebiliyor. Bu da böyle üst düzey forumlarda bir ilk. Antalya'da birçok ilkler yaşandı. Antalya Diplomasiya Forumu müasir beynəlxalq münasibətlər sistemində yeni nizamın formalaşması, siyasi problemlərə aydınlıq gətirilməsi, beynəlxalq hüququn fundamental prinsiplərinin icrası üçün ən önəmli platformaya çevrilib. Həm də bundan əvvəl qurulan platformalardan fərqli olaraq özünü doğruldub. Südabə Cangirli, Astara Xəbər.